Mən hər zaman əsərlərimdə Zəngilanın peyzajına, onun rəngarəng təbiətinə geniş yer vermişəm. Bu tabloları ərsəyə gətirmək mənim mənəvi borcumdur. Bu sözlərin müəllifi olan rəssam İlham Ağalarzadə ölkəmizin ayrılmaz parçası Zəngilanı uzun illər ancaq öz yaddaşında qalan xatirələrlə təsvir edib. O qeyd edir ki, bu zaman dilimi onun üçün ağır, ancaq bir o qədər də ümidli idi. Mən həmişə xatirələrimdə Zəngilanı öz doğma rayonum kimi, gözəl təbiət olan bir köşə kimi xatırlayıram. O gözəl yaylaqları, gözəl bulaqları, gözəl təbiət meşələri həmişə bizim yaddaşımızda olub. Əsərlərin ana xəttini Zəngilanın coğrafiyası, xüsusən də məşhur çinar meşələri təşkil edir. Bu təbii çinar meşəliyi demək olar ki, Avropada birinci təbii çinar meşəliyidir. Mən bu təbii çinar meşəliklərinə və o qədimi uzun ömürlü olan çinar ağacını da təsvir eləmişəm tablolarımda və o qoruğun müəyyən bir hissələrində kətana köçütmüşəm. Eyni zamanda Zəngilanda yerləşən mədəni və tarixi abidələrimiz də öz azadlıqlarına, həqiqi sahiblərinə qovuşub. Bunlardan misal çəkə bilərəm ki, Məmməd Bəli türbəsini. Məmməd Bəli türbəsi haqqında danışa bilərəm ki, bu 1305-ci ildə 14-cü əsrə aid olan Məmməd Bəli türbəsidir. Sonra Koroğlu daşı deyilən bir qala var, Koroğlu daşı. Ora həmçinin yazı düzü də deyirlər. Bu Koroğlu daşı da demək olar ki, uzun əsrlərə dayanır. Fırça ustası əsərlərini artıq işğaldan azad olunan Zəngilanda, boya başa çatdığı torpaqlarda ərsəyə gətirə bilməsinin onun üçün yeni-yeni yaradıcılıq mövzuları təşkil etdiyi fikrindədir. Bəhram Əcəbquluzadə, Mirzə Abbasov, Elxan Novruzov, Səhər Çağı.